Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev Silahlı Qüvvələr Günü münasibətilə Gülüstan Sarayında Azərbaycan ordusunun rəhbər və şəxsi heyətinin bir qrupu ilə görüşüb. Prezident Azərbaycan xalqını Silahlı Qüvvələr Günü münasibətilə təbrik edib. Vətən müharibəsində həlak olmuş qəhrəman şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Salam cənab zabitlər. Əyləşin. Əziz hərbçilər, mən sizi və bütün Azərbaycan xalqını Silahlı Qüvvələr Günü münasibətilə ürəkdən təbrik edirəm. Xahiş edirəm ki, görüşümüzün əvvəlində vətən müharibəsində həlak olmuş qəhrəman şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutlə yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əyləşin. Biz şəhidlərimizin qisasını döyüş meydanında aldıq. Dəfələrlə demişdim ki, bizim şəhidlərimizin qanı yerdə qalmayacaq. Belə də oldu. İkinci Qarabağ müharibəsi Azərbaycanın tam qələbəsi ilə nəticələndi. 26 iyun Silahlı Qüvvələr günüdür. Bu günü biz hər il təntənə ilə qeyd edirdik. Müxtəlif tədbirlər keçirilirdi. Hər il 26 iyun tarixində hərbçilərlə görüşlər əsnasında mən deyirdim ki, gün gələcək, biz öz doğma torpağımıza qayıdacağıq, ərazi bütövlüyümüzü bərpa edəcəyik. Deyirdim ki, əgər danışıqlar yolu ilə bu mümkün olmayacaqsa, hərbi yolla bu məsələni həll edəcək. Belə də oldu. Uzun illər davam edən danışıqlar heç bir nəticə vermədi və Azərbaycan öz ərazi bütövlüyünü, tarixi ədaləti, beynəlxalq hüququ döyüş meydanında təmin etmişdir. Hər il bu bayram gününü qeyd edərkən biz özümüzə söz verirdik ki, nəyin baxasına olursa olsun, doğma torpaqlarımızı işğalçılardan azad edəcəyik. Bugün qürur hissi ilə deyə bilərəm ki, biz Silahlı Qüvvələr gününü müzəffər ordu kimi, qalib xalq kimi qeyd edirik. Bu tarixi nailiyyətdir. Azərbaycan xalqının çox əsirlik tarixində buna bənzər parlaq zəfər olmamışdır. Biz bütün gücümüzü səfərbər edib, düşmənə sarsıdıcı zərbələr endirib, düşməni məğlub etdik, tarixi ədaləti bərpa etdik və ölkəmizin ərazi bütövlüyünü bərpa etdik. Biz bu günü yaxınlaşdırmaq üçün hazırlaşırdıq. Və dəfələrlə mən öz çıxışlarımda demişdim ki, hər gün biz bu günü yaxınlaşdırmalıyıq və yaxınlaşdırırdıq. Və əlbəttə ki, görəndə ki, dünyada beynəlxalq hüquq norma və prinsipləri köbutcasına pozulur. Aparıcı beynəlxalq təşkilatların qərar və qətnamələrinə məhəl qoyulmur. İşğalçı Ermənistan daha da azğınlaşır. Bizim torpağımızdan çıxmaq istəmir. Əlbəttə ki, biz daha ciddi hazırlaşmalıydıq. Bu hazırlıq hər tərəfli olmalıydı. Və bu hazırlıq işlərinə biz vahid konsepsiya çərçivəsində yaxınlaşırdıq. Və bunu müəyyən edirdik. Əlbəttə ki, birinci Qarabağ müharibəsi bizim üçün böyük faciə idi.
Dövlət başçısı bəyan edib ki, ordumuzun say tərkibi artırılacaq. Hesab edirəm ki, müharibə riskini sıfıra indirmək üçün bölgəmizdə, Cənubi Qafqazda müxtəlif təşəbbüslər irəli sürülməlidir. Biz buna hazırıq. Bizə müharibə lazım deyil. Biz istədiyimizə nail olmuşuq və bizim üçün indi yeni dövr, quruculuq dövrü, torpaqlarımızın bərpası dövrü başlanıb. Bütün kommunikasiya işləri görülüb, enerji xətlərini çəkmişik, dəmir yollarını, bütün nəqliyyat layihələrini bizim digər qonşularımızla icra etmişik. Əgər Ermənistan bu prosesə qoşulmaq istəyirsə, hələ xahiş etməlidir öz qonşularından. Bilməlidir ki, biz heç nəyi unutmamışıq. Biz şəhidlərimizi, Xocalı qurbanlarını, dağılmış şəhərlərimizi unuda bilmərik. Ermənistanın inkişafı üçün yeganə yollar, öz qonşuları ilə normal münasibətlər qurmaq və ərazi iddialarından əl çəkmək. Dağlıq Qarabağ sözünü ümumiyyətlə işlətməmək. Çünki Dağlıq Qarabağ adlı ərazi vahidi yoxdur. Onlar bilməlidirlər ki, dəmir yumruq yerindədir. Statın sonu. İqtisadiyyatımız tamamilə dağıdılmışdır.